Hicab. Bəzilərini vahiməyə salan, bəzilərini sakitliyə və dincliyə səsləyən hicab. Bugün müxtəlif ölkələrdə qadınların hicaba gəlməsi mübahisəli məsələlər sırasındadır. Müsəlman ölkəsi olaraq Azərbaycanda da hicab kifayət qədər suallar ortaya çıxarıb. Bəlkə də bu son illər ərzində küçədə hicablı qadınların nəzərə çarpacaq qədər artması ilə bağlıdır desək yanılmarıq. Hətta dövlət səviyyəsində müzakirə edilən qadınların hicaba gəlməsi məsələsində Azərbaycanın bir çox siyasətçiləri, millət vəkilləri və rəsmi şəxsləri bu barədə ziddiyyətli fikirlər səsləndirməkdədirlər. Nədir hicab? Doğrudanmı hicab qadının azadlığını əlindən alır, inkişafına, müasirliyinə mane olur, onun dünya görüşünə mənfi təsir göstərir, onu digər qadınlardan geridə qoyur? Doğrudanmı hicab kişi ilə müqayisədə qadının acizliyini sübut edən amilin görüntüsüdür və qadının savadsızlıq simvoludur? Bəlkə hicab sadəcə qadının paklığı, daxili saflığı və sakitliyi, özünü, qadın olduğunu dərk etmək və demək olar ki, əynində yalnız əyni olan, üzdənıraq müasirlərin düşüncə tərzi ilə müqayisədə dəyər göstəricisidir. Fikirlər müxtəlifdir. Mövzunun kökü isə çox dərindir. Hicab sadəcə qadının başını örtməsi üçün istifadə edilən parça deyil. Baş örtüyü mən deməzdim ki, İslamın atributudur. Mən deyərdim ki, baş örtüyü ilahi bir qüvvəyə olan təslimiyyətin simvoludur. Hicab mənim üçün bütünlük ibadətimi bütövləşdirən bir amil kimi oldu mənim üçün. İbadətimi, yəni mənim itaətimi Allaha bir bütövləşdirən bir amil oldu. Və bunu daha rahatlıq tapdım. Bu kənardan bir görünüşdü. Amma insanın daxilində tamam bambaşqa bir şeylər ifadə olunur. O hicabı geyindin. Yəni mən namaz qılırdım, oruç tuturdum, amma özümü tam hiss eləmirdim. Bütöv hiss eləmirdim. Yarımçıq bir hal idi. Azərbaycan ictimai həyatında kifayət qədər tanınan hər üç qadın hesab edir ki, əslində hicab qadının xarici yox, daxili dünyasının görüntüsüdür və bunu qadının savadsızlığı, acizliyi ilə əlaqələndirmək düzgün deyil. Mənim hicabım məni özümü təsdiqimdir. Mənim insan göstəricimdir. Mənim özüm üçün, yəni Mən düşünürəm ki, mənim hicabım əlindən alınsa, mən insanlığımı itirərəm, şəxsiyyətimi itirərəm. Hicab mənim üçün şəxsiyyətimi bir təsdiq edir. Yəni, adi bir kağız vərəqəsi, şəxsiyyət vəsiqəsi, bu mənim şəxsiyyət vəsiqəmdir. Bu mənim daxili dünyamın xarici təsəvvürüdür. Hicab mənim özümə. Yəni, soruşsalar ki, insan olaraq canın neçiyədirsə, bu qiymət övladımın qiymətinlə tutsa, yəni mənim üçün hicab hər şeydən qiymətlidir. Bu artıq mənim özümün bir hissəmdir. Necə ki, insanın özünü təsəvvür edə bilməz, məsəl üçün indi nə başsız, ayaqsız, filansız, yəni inşallah qorusun, yəni hər bir şey ola bilər, amma yəni belə normal insanın özünü hələ təsəvvür bilməz. Elə də mənim artıq anlayışımda bu hicab olub artıq mənim dərimin örtüyü kimi bir şey, yəni dərim necə mənim nəzərlərimi örtürsə, elə də bir hicab mənim belə deyək ki, başımı örtür. Müsahiblərimiz bir mənalı şəkildə bəyan etdilər ki, hicab zor deyil, bu hər bir qadının öz ürəyinin və iç dünyasının qərarı olmalıdır. Əgər istənilən bir valideyn, yəni hicablı ya hicabsız və dəxli yoxdur bunun, istənilən bir hansısa bir görüşdə olan valideyn özünün olduğu görüşü, özünün olduğu halı ən düzgün, ən doğru olanı hesab edir. Yəni öz halını xoşbəxtliyə aparan bir yol olduğunu düşünür və mən də əgər hicabımla düşünürəm ki, xoşbəxtliyin sirrini tapmışam və mən düşünürəm ki, bəli, haqq budur, düzgün olan budur və mən başqa cür olsaydı, yəni bədbaxt olardım, yaxud özümü ölü bir zənn edərdim. Təbii ki, düşünürəm ki, nədən övladım bundan məhrum edə bilərəm, yəni buna haqqım çatmaz ən azından. Bu baxımdan da təbii ilk işim evdə övladlarıma Allahı sevdirməkdir. Allahı sevsələr, çox gözəl surətdə də onun əmrlərini itaət edəcəklər. Çünki hicab, biz dedik, məsuliyyət olduğu qədər çox haqqında danışmaq olar. Bir sevgi rəmzidir. Mən özüm elə düşünürdüm ki, mən hicaba gəlsəm necə qəbul edərlər bunu? Yəni necə məni, yəni adətən yəni sərgilərdə, simpozyumlarda yəni iştirak edəndə biraz qəribə gələ bilərdim onlara ki, yəni örtünmək belə. Amma ki sizə deyim ki, çox çox normal və çox yaxşı qəbul elədilər. Əksinə, hətta bu onların hətta bir çoxunu düşündürdü və bəzi fikirlərə gəldilər, bəzi nəticələrə gəldilər və mən bu qiyafədə yəni
belə deyək ki, Moskvada da şərqlərdə olmuşam filan. Yəni çox hamı normal qəbul eləyir. Yəni qeyri millətlər də normal qəbul eləyir, bizimkilər də rəssamlar. Onun üçün heç bir belə deyim ki, məhdudiyyəti və yaxud da hansısa bir təzyiqə ümumiyyətlə rast gəlmədim. Əksinə mən sizə deyim ki, bu sual doğurur. Biraz sual doğurur. Yəni biraz elə bir anlayış yaranır ki, hicablı qadın ümumiyyətlə ictimai işlərlə mi və yaxud da cəmiyyətdə çox rol olmamalıdır. Yəni çox iştirak etməməlidir. Belə bir, yəni belə olur. Belə düşüncə yanlış düşüncə, yanlış düşüncə yalanır. Amma bu tamamilə yanlış düşüncədir və nə zaman ki əgər qadın, hicablı qadın fəal iştirak edirsə cəmiyyətdə, yəni müxtəlif işlərdə, yəni onda daha da çox hürmət artır, mən sizə deyim. Daha da çox hürmət artır həm hicablı qadına, həm də ümumiyyətlə maraq artır hicaba və burada başa düşürlər ki, hicab bu təkcə, ümumiyyətlə bu məhrumiyyət deyil və bu təkcə belə deyək ki, bir İslamın atributu kimi deyil, bu həm də insanın artıq iç halının, iç dünyasının bir göstəricisi kimi. Mən özümü tanıyandan sonra ki, kim olduğumu biləndən sonra yaşamağa başlamışam. Yəni, mən rəssam ancaq olmuşam İslama gələndən sonra. Yəni, Allahın Quran-ı Kərimdə olan sözlərinin, enerji, sözün qüvvəsini hiss eləmişəm. Hicab bir ayədir, hicab bir əmirdir. Amma o hicabı geyinəndə Allah Taala insana artıq özünü tanıtdırmağa başlayır. Beləliklə, problem insanın nə geyinməsində, necə geyinməsində deyil. Əsas məsələ insanın daxili saflığı, sağlam düşüncəsi, əxlaqi dəyərləridir ki, bu da geyim tərzi ilə ölçülmür. Və əgər sadaladığımız əxlaq göstəriciləri qadında varsa, deməli o, heç bir yanlış addım ata bilməz. Məsələn, müasirliyin güya diktə etdiyi soyunmaq kimi.